Reallı izləyirsiniz. Hazırda Suraxanı rayonunda yerləşən Ramana qəsəbəsindəki yaşayış kompleksindəyik. Bugün daha 40 şəhid ailəsi və müharibə əhlinə evlər təqdim olunacaq. Hazırda yanımda Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov var. Vüqar müəllim bizə ətraflı məlumat verəcək ki, görək bu yəndə proses nə yerdədir. Vüqar müəllim, sizi xoş gördük. Buyurun, söz sizindir. Qeyd elədi, cənab prezidentin cari ilin yanvar ayının 25-də müvafiq sərəncamına uyğun olaraq Qarabağ müharibəsi əhli və şəhid ailələrinin, həmçinin vətən müharibəsi zamanı şəhid olmuş şəxslərin ailə üzvlərinin mənzil təminatı həyata keçirilir. Cənab prezidentin tapşırığına uyğun olaraq həmin sərəncam çərçivəsində 11 min nəfərin mənzillərlə və fərdi evlərlə təminatı nəzərdə tutulub. Cari ildə isə bunlardan 3 min nəfəri təmin olunacaq. Artıq fevral ayından bu proses başlanılıb. Bugün növbəti 40 nəfər mənzillərlə təmin olunur. Qeyd olunan Ramanı qəsəbəsində yaşayış kompleksində və bu proses sürətlə davam etdiriləcək. Növbəti vaxtlarda digər yaşayış komplekslərdə istifadəyə verildikcə vətəndaşların istifadəsinə veriləcək və bölgələrdə fərdi evlərin tikintisinə yaxın vaxtlarda başlanılacaq. Cari ildə həmçinin 450 fərdi ev olacaq. Ümumilikdə 3000 nəfər mənzillərlə və fərdi evlərlə təmin olunacaqdır. Bəs indiyə qədər nə qədər? 9000-dən çox nazirlik tərəfindən, yəni mənzillərlə, fərdi evlərlə təmin olunub. Bilirsiniz, şəhid ailələrinə, Qarabağ müharibəsi qazilərinə diqqət qayğı mütəmadi həyata keçirilir. Cənab prezidentin müvafiq tapşırıqları ilə bu proseslər əvvəllər də keçirilirdi. Ancaq ildən bu proses daha sürətlənir. Ötən il 1572 nəfər təmin olunmuşdursa, bu ildə artıq 3000 nəfər olacaq. Yəni yaxın siz qeyd olunan sərəncam çərçivəsi 2021-25-ci illərdə isə qeyd edilirəm ki, 11 min nəfər təmin olunacaq və bu ümumilikdə say təmin olunan say 20 min olacaqdır. Bölgələrdə vəziyyət nə yerdədir? Bölgələrdə mən qeyd elədim, artıq fərdi evlərlə bağlı kimlərə tikiləcək müəyyən olunub, onların torpaq sahəsi alınması üçün adiyyəti qurumlara müraciət olunub, torpaq sahələri təmin olunub, artıq prosesə yaxın vaxtlarda başlanılacaqdır. İlin sonuna kimi o fərdi evlərdə hazır olduqca vətəndaşların istifadəsinə veriləcəkdir. Təşəkkür edirəm, çox sağ olun. Xatırladım ki, müsahibim Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov idi və biz yenə də qeyd etmək istəyirəm. Xatırladım ki, hazırda Suraxanı rayonunda yerləşən Ramana qəsəbəsindəyik və hazırda da 40 şəhid ailəsi və müharibə əhlinə evlər təqdim olunur. Gördüyünüz kimi bir-bir həmin şəxslərin adları çəkilir və daha sonra isə masaya yaxınlaşaraq onlar belə bir qutudan çəkirlər kağızları və onlara həmin kağızlarda yazılır ki, hansı mənzil yəni hansı binada verilir. Cəmalə Nağıyeva. Bizim hələlik çatdıracaqlarımız bu qədər idi. Hələlik.